Dövlət Miqrasiya Xidməti Qaxda Açıq Qapı Günü Vətəndaş Forumu keçirib. Çıxış edənlər vətəndaşlıq mənsubiyyətinin müəyyən edilməsi prosesi, 10 gündən artıq ölkədə qalmaq istəyən əcnəblərin və vətəndaşlığı olmayan şəxslərin olduğu yer üzrə qeydiyyat prosedurları barədə məlumat veriblər. Həmçinin bildirilib ki, vətəndaşsızlıq hallarının aradan qaldırılması, ölkənin müxtəlif regionlarında məskunlaşmış vətəndaşlığı olmayan şəxslərin aşkarlanması və sənədləşdirilməsi istiqamətində davamlı tədbirlər görülür. Bu tədbirlərin nəticəsidir ki, 2008-2015-ci illər ərzində 1033 nəfər vətəndaşlığı olmayan şəxs vətəndaşlığa qəbul olunub. Bu müddət ərzində 32016 şəxsin Azərbaycan vətəndaşlığına mənsubiyyəti tanınıb və onlar müvafiq dövlət qurumları tərəfindən şəxsiyyəti təsdiq edən sənədlərlə təmin edilib. Əcnəblərə və vətəndaşlığı olmayan şəxslərə göstərilən xidmətlərin genişləndirilməsi məqsədi ilə 8 regional miqrasiya idarəsi yaradılıb. Sonda iştirakçıların sualları cavablandırılıb və fikir mübadiləsi aparılıb.